Qardaşın telinə sərt külək dəysə, bağrını yarıya bölər bacılar. Çəksə yan dərdini havalı gəzər, qardaş həsrətindən ölər bacılar. Bəzən var qardaşı özgələşdirər, yad qızı yar deyər, özəlləşdirər. Qardaşı bacıya ögeyləşdirər, kənardan dolanıb sınar bacılar. Ata ölsə, ata bilər qardaşı. Bacın qurban deyər hər kəlmə başı. Olar qardaşının dostu, sirdaşı, başına dolanar, dönər bacılar. Dözə bilməz kirpiyindən əm görsə, yollarında duman görsə, çən görsə, atası yurdunu abad şen görsə, ürəkdən sevinər, gülər bacılar. Bil, şana şöhrətə aldanmaz buta, tutsa yaxasından min qəza, qada, namərdə bac verməz, baş əyməz yada, qardaş ayağına gələr bacılar. Qardaş ayağına gələr bacılar.